Müharibədən sonra Azərbaycan tərəfindən bir neçə dəfə lokal antiterror əməliyyatları həyata keçirilib. Artıq bunun davam etdirilməsi zərurəti artıb. Sərsəng su anbarı ətrafında ekoloji vəziyyət xeyli ağırdır. Bu sözləri Teleqraf.com açıqlamasında Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq İlxan Şahinoğlu deyib. O bildirib ki, Ermənistandan gələn xəbərlərə ümumiyyətlə şübhəli yanaşmaq lazımdır. Stad. Eyni zamanda bu ölkədə Yalub təşkilatının keçirdiyi rəis sorğuları ilə bağlı da nəticələrə ciddi yanaşmaq olmaz. Bu mərkəz kimə bağlı olduğu aydınlaşmalı və təşkilatın Ermənistanda sorğunu necə keçirdiyi bilinməlidir. Eyni zamanda bu sorğunun həqiqəti əks etdirib etdirməməsi məsələsi ilə bağlı da şübhələr var. Son seçkilərdə Ermənistan cəmiyyətinin böyük əksəriyyəti Paşinyana 2-ci Qarabağ müharibəsindəki məğlubiyyətinə baxmayaraq səs verdi ki, o bu məsələləri bitirsin. Əgər hər şey bu rəy sorğularındakı kimi olsaydı, Paşinyana qarşı böyük bir etirazlar baş verərdi. Amma fakt odur ki, bugün Paşinyana qarşı elə bir ciddi etirazlar yoxdur. Fakt odur ki, danışıqlar uzanır. Ermənistan heç bir addım atmaq istəmir. Üç müstəvidə gedən danışıqlarda ciddi bir irəliləyiş yoxdur. Sülh sazişinin mətni hazırlanmayıb. Sərhədlərin müəyyənləşməsi istiqamətində heç bir iş getmir. Nəqliyyat məsələsində sanki irəliləyiş müşahidə edilir. Bununla bağlı Rusiya tərəfindən açıqlamalar var. Amma burada da çoxlu ziddiyyətli suallar cavabsız qalıb. İlin sonuna kimi proseslərin bu səviyyədə davam edəcəyi gözlənilir. Əslində bu bizi elə də narahat etməməlidir. Burada Azərbaycan üçün əsas məsələ Qarabağın daxilindədir. Qarabağ tamamilə Azərbaycanın nəzarətinə keçməlidir. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanıyan sazişə imza atacaqsa, işləri bir qədər rahatladar. Amma bu olmadan da Azərbaycan Qarabağda öz fəaliyyətini gücləndirə bilər. 2 illik bir zaman qalıb, 2 ildən sonra Rus sülh məramları bölgədən yola salınmalıdır. Amma bu müddəti gözləmədən belə müəyyən əməliyyatlarla separatçıların manevr imkanlarını getdikcə daraltmalıyıq. Müharibədən sonra Azərbaycan tərəfindən bir neçə dəfə lokal antiterror əməliyyatları həyata keçirilib. Artıq bunun davam etdirilməsi zərurəti artıb. Sərsəng su anbarı ətrafında ekoloji vəziyyət xeyli ağırdır. Azərbaycanın növbəti hədəflərindən biri də ola bilsin ki, sərsəng su anbarının azad olunması olacaq. Bununla da Azərbaycan ekoloji fəlakətin qarşısını almaqla yanaşı sərsəng su anbarına nəzarəti öz əlinə alacaq. Bugün separatçıların olduğu əraziyə gedən qaz, işıq, su xətləri Azərbaycanın nəzarəti altındadır. Bu amil təsir imkanlarını artırır. Sözsüz ki, sərsəng su anbarı ilə bağlı da Azərbaycanın hədəfləri var. Burada həyata keçiriləcək lokal hərbi əməliyyatlarla mümkün qədər separatçıların fəaliyyət imkanları daraldılmalıdır. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.